Uşaqlıq qanaxmasının diaqnozu necə qoyulur? Uşaqlıq qanaxmasının diaqnozunu qoymaq çox sadədir. Xəstənin kliniki əlamətləri, aparılan ginekoloji müayinə və ultrasəs müayinəsi əsasında uşaqlıq qanaxmasının səbəbi aşkar oluna bilir. Bunu aşkar etmək üçün heç də bahalı aparatlara ehtiyac yoxdur, bahalı müayinələrə ehtiyac yoxdur. Bəzi hallarda isə uşaqlıq daxilindən götürülən materialın, bioptatın patohistoloji müayinəsi əsasında diaqnoz təsdiqlənə bilir.